Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Bu videoda mən dadlı hinduşka sousu reseptini sizinlə bölüşəcəm. Əvvəlcə soğanı xırda-xırda doğrayıram. Kartofları forma verən bıçaqla 2 yerə bölürəm. Qazana 100 qram kərə yağı əlavə etdim. Doğradığım soğanı əlavə edirəm. Soğan biraz qovrulduqdan sonra ətləri əlavə edirəm. Üzərinə çıxanadək isti su əlavə edirəm. Qaynayana yaxın 3 dilim heyva və kartofları əlavə edirəm. Daha sonra zövqə görə duz, sarı kök və qara istiot əlavə edib qarışdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.